1 may Qazaxstanda xalqların birliyi günü kimi qeyd olunur. 18 oktyabr 1995-ci ildən Nursultan Nazarbayev tərəfindən imzalanan qərarə əsasən 1996-cı ildən etibarən 1 may tarixi Qazaxstanda xalqların birliyi günü elan edildi və bununla da həmin tarixdə zəhmətkeşlərin beynəlxalq həmrəylik bayramı kimi qeyd edilməsi aradan qaldırıldı. Bu ildə təşkil olunmuş tədbirdə ölkədə yaşayan xalqlar bir araya gələrək mədəniyyətlərini, adət-ənənələrini və mətbəxlərini nümayiş etdirdilər. Hər il olduğu kimi bu ildə Azərbaycan öz milli dəyərləri ilə tədbirdə layiqincə təmsil olundu. Qazaxstan parlamentinin millət vəkili Qazaxstan Azərbaycanlıları Assosiasiyasının sədri Əbülfəz Qamədow bildirdi ki, bu bayram günündə burada yaşayan xalqların bir-araya gəlməsi birliyin, bərabərliyin və sülhün simvolu kimi xarakterizə etmək olar. Qazaxstanda xalqlar üçün yaradılan bu şərait hər millət dilini, tarixini və mədəniyyətini unutmaması üçün bir səbəbdir. Qazaxstanda heç bir xalqın hüququ pozulmur. Burada bütün millətlər dost, qohumluq əlaqələrinə sahibdirlər. Qazaxstanda yaşayan azərbaycanlılar 1937-ci ildə sürgün ediləndən sonra buranı özlərinə vətən seçiblər. Hazırda azərbaycanlılar ölkənin sosial, siyasi və mədəniyyət həyatında mühüm rola malikdirlər. Bu gün azərbaycanlılar ölkənin hər sektorunda çalışmaqdadır. Qazaxstan və Azərbaycan arasında tarixi bir dostluq bağları var. Sürgün illərində qazaq xalqı sürgündə yaşayan atalarımızla son tükə çörəklərini bölüşüb. Hər il Qazaxstanda yüksək səviyyədə təşkil olunan Xalqların Birliyi günü ildən ilə daha da rəngarəng keçirilir.